Nizami metrosunun 2 dəqiqəlik məsafəsində yerləşən gördüyünüz bu yeni tikili binada 3 otaq, mətbəx, studiya kirayə verilir. Biz giriş etdik mənzilin daxilinə. Gördüyünüz kimi bura bir otaq, mətbəx, studiya formasındadır. Bütün məişət əşyaları ilə təchiz olunub. Masa, stullar da var. Gördüyünüz bu hissədə də paltaryan quraşdırılıb. Bura eyvan hissəsi, isitmə kombidir. Parkda bu istiqamətdə yerləşir. Bura ikinci otaq. Buranın da özünə məxsus pəncərəsi var. Uşaq otağı kimi nəzərdə tutulub. Mənzilin giriş qapısı bu istiqamətdəndir. Burada üçüncü otaq. Burada təmirli, səliqəli vəziyyətdədir. Dolab var, ikili çarpayı da var. Giriş qapısının solunda da sanuzel yerləşir. Səliqəli, təmirli vəziyyətdədir. Gördüyünüz bu mənzili kirayə götürmək istəyən hər bir şəxs prosesindəki mobil nömrə ilə birbaşa əlaqə saxlaya bilərlər.